həbsxanada cəza çəkən hər bir məhkumun öz cinayəti, öz cəzası və öz taliyi var. Bir nəfərin ölümündə təqsirli bilinərək ölüm hökmü almış keçmiş məhkum Zakir İbrahimovun da özünə məxsus həbsxana hekayəsi var. Gəlin onun həyat və həbsxana tarixçəsini öz dilindən eşidək. Mən İbrahimov Zakir Mətləboğlu 1952-ci ildə avqust ayının 29-unda Cəlilabad rayonunun Abşabad kəndində dünyaya gəlmişəm. Orta məktəbi qutarıb sonra tibb texnikumuna qəbul olmuşam. Tibb texnikumunu qutarmışam Perşilli Fakültəsin. 4-5 ay işləyirdim, ovşum hadisə elədim. İndi keçək əsas məsələyə, Zakirin tutulmağının səbəbinə. Onun sonrakı həyatını qara gətirən hadisə öz doğma kəndində baş verib. Aradan uzun illər keçməsinə baxmayaraq, bu ömürlük məhkum həmin cinayəti ətraflı danışmaq istəmədi. Biz də məcbur eləmədik. Hadisə, sənə deyim ki, götür-qoyulandığım üçün bəlkə bir yüngül cəza fikirləşəm o adam haqqında. Nə qədər fikirləşdimsə, yüngül cəza tapa bilmədim və yəni ölümlə. Baxdım, gördüm, ölümdən başqa bunun yüngül cəzası yoxdur, adam öldürdüm və onun üstündə həbs edildim. Zakir deyir ki, nə qədər fikirləşsə də öldürdüyü adama ölümdən yüngül cəza tapa bilməyib. Elə məhkəmə nə qədər götür qoy eləsə də Zakir İbrahimova ölüm hökmündən yüngül cəza tapmayıb. Həbs ediləndən sonra Ali Məhkəmənin qərarı ilə əvvəlcə mənə 15 il həbs cəzası verdilər. 15 il həbs cəzasını ovşum atmiz elədilər, Ali Sovet təsdiq edəmədi, güya ağır cəza verilməlidir. Təzədən mənə ölüm cəzasına məhkum edədilər. Bir də ölüm cəzasını Moskva atmiz elədi. Moskva Ali Soveti atmiz elədi. Atmiz eləyəndən sonra təzədən mənə 15 il və 5 il kredit rejim. Yəni o da ləğv olundu, onu da yəni Ali Məhkəmə. Yəni, ləğv elədi, dedən ölüm cəzasına məhkum edilir və getdim ölüm korpusuna. 5-ci korpus deyilən bir müəssisə var idi, Bayıl türməsində. ...21 yaşlı Zakir məhkəmədə ölüm hökmü aldığını eşidəndə şok keçirdi və uzun müddət özünə gələ bilməyib. Təsəvvürə ki, ölümü eşidəndən necə olar? Həyatla vidalaşırsan, elə təsəvvür elə ki, mən yenə də özümü sikilərə, mənim məsələn atam, anam, yoldaşım oturmuşdur orada. Mən özümü sikilərə ürəkdirək verdim ki, narahat olmayın. Da ölüm, aparırlar ölüm kamerasını da. Orada gedəndə, mübarizə mələm, oranın özünə məxsus geyimi var. Var idi. İndi bilmirəm, indi deyiləncədir ya, yox. Palasatı, o paltar geyindirdilər, mil-mil paltarlar yoxdur, bax, ona qabaq nə deyirdilər o paltarların adına. Şalvar da ondan, bağışda, köynəyin də ondan, qarşı ayaqqabın da ondan, hamısı təsəvvürə mil-mil. Bir forma idi, yəni orada başqa forma da yoxdur. Geyinində fikirləşirəm ki, kəfəndə geydim. Ölüm hökmü alandan sonra Zakir İbrahimov Güllə Korpusu adlanan binada cəza çəkib. Daha doğrusu, ölümünü gözləyib. Hər gün, hər an ona tuşlanacaq gülləni gözləyib. Mənim 21 yaşım var idi. Təsəvvür edə ki, mənim nə üzümdə, nə başımda bir dənə ağ tük yox idi. 3 gündən sonra mən özümə baxmalı oldum. 3 gündən sonra mənim üzümdə də, başımda da ağ tüklər yarandı. Çox nə qədər özümü möhkəm saxlayırdım, yenə deyirsən ki, həyatla vidalaşıram da, qutardı da. Söndü də bu həyat. Yəni orada yaxşılığa doğru bir şey fikirləşmirsən. Da bir şey həmişə yadımda idi ki, Allah ölənləri rəhmət eləsin, atam sağ idi, dedi ki, narahat olma, sən güllələməyə qoymayasın güllələməsin. Ölüm hökmünün icrası bu ağır cəzanın ən dramatik sonluğudur. Məhkumun öz ayağı ilə ölümə getməsini və ölümlə həyatı ayıran 5-10 addımlıq yolda nələri düşündüyünü hətta təsəvvür eləmək çox çətindir. Ölüm cəzası almış hər bir məhkumun bütün düşüncələri də elə ölümlə bağlı olurdu.
Bax o kameradan çıxarmanı mən sənə deyim. Heç kim orada demirlər, sən gülləyə gedirsən, ölüm cəzasına gedirsən. Hamı eyni söz deyilir, hamını eyni vəziyyətə çıxardırlar və hamı bir-birinə ilə görüşüb ayrılırdı. Abi üçün, məsələn, mən də çıxanda yanımda qalan, orada mənlə orada qalanla görüşdüm, ayrıldım. Lakin bir-birinə vəsiyyət ödəyirsən. Birdən mən çıxa bilmədim, sən çıxsın mənim evim falan yerdə, adresim falan. Bəs belə-belə, mənim oğlum falan, qızım falan, belə də gedib mənim bu xəbərimi gedib deyərsin. Mən nədən nicaran getdim? Yəni bu nöqtə, ancaq, vallahi mübarizmə, hələ bir şey danışır, fərziyələr danışırlar. Ay, belə aparırlar, yəni 5 güllə vururlar, nə vururlar. Ora bayaq dedim, mənim bu ifadəmi yazıda saxlayın. Gedən qayıtmır, getməyəndə görmür. Bail həbsxanasında ölüm hökmünün icrası bir ilədək uzana bilərdi. Daxili İşlər Nazirliyindən Bail həbsxanasının rəisinə içərisində SSRİ Ali Sovetinin qərarı olan xüsusi qovluq göndərilirdi. Həmin qovluqdakı sənədə uyğun olaraq ölüm hökmü ya 15 illik həbs cəzası ilə əvəz edilir, ya da ki, hökm yerinə yetirilirdi. Hökmün dəyişdirilməsi nadir hallarda olurdu. Belə nadir halın sevincini Zakir İbrahimov da yaşayıb. İnanmırdım, bilmirdim. Yəni bilmirdim ki, mən o tərəfə gedirəm, yox bu tərəfə gedirəm. Daha 10 min valla çıxartdılar məni. Çıxdım, çıxandan sonra gəlirlər ki, məni soyunduranda gülə-gülə uçum ki, edirlər ki, soyun paltarı genə də qorxma, valla atmayız olub gülür. Əsirdim, yəni həyatdan keçirirdim, nətər. Belə deyim sənə, qorxurdum, yox. Belə höyürlənir adam bilsəm, nətər olur, elə təsəvvürlər ki, belə boğulursan. Görəsən, bu düzdür, yoxsa səhv deyil, görəsən, məni güllüyə aparırlar, yoxsa mən azadlığa gedirəm. Bu həyazandan orada, həyazlar içində titrətmə tuturdu, əsirdim. Eləm ki, çıxartdılar da çıxardandan sonra, kamerə aparandan sonra, ümumi kamerə aparandan sonra, o üçün bilirsən ki, mən çıxdım ki, indi mən gözləyirəm, növbəti nə olacaq. Və oradan mənim üçün Moskva elə promo vermişdi, 15 il həbsxanasına məhkum üçün bağlı rejimdə yox. Usilli rejimdə o bir var möhkəm rejim, bir var ciddi rejim, bir var möhkəm rejimli həbsxanasında, cəzasını möhkəm rejimli çəkmək 15 il müddətində həbs edilsin. Çağırdıma belə çıxartdılar məni, getdim, apardılar məni koloniya. Ondan sonra çıxandan sonra bir-bir maraqlanırsan, görürsən filan kəsdim, taliyə necə oldu, mənlə kamerada filan kəslər yatırdı, necə oldu, belə bir-bir, yəni maraqlanırsan, gəlib sənə çatan çatır, çatmayan da çatır. İndi azad həyatda ömür sürən Zakir ötən günlərini tez-tez yada salır. Aradan xeyli illər ötsə də, o həbsxanada olduğu günlərin sayını da dəqiq xatırlayır. 14 il, 5 ay, 25 gün cəza çəkdim. Onun 11 ilin içəridə, yəni usilli rejimdə də, koloniyada. 4 ay, 5 günün şeydə, nə 4 il, 5 günün şeydə, nədir, kolonopasiyyində, Ağdamda erci var, erci deyilən bir qəsəbə var. Kolonopasiyyində, yəni o perevodu, belə kolonopasiyyində, bu kolonundan başqa kolona, ancaq ailəvi yaşamaq hüquqına maliksən, qrajanski paltar geyinmək hüquqına maliksən, məsələn, 30-ka götürə bilərsən, ərazi 40 kilometrin məsafədən kənara çıxmamalısan, icazın olmadan çıxmamalısan. Və belə, kolonlu pasiyyəmi. Nə qədər qəribə olsa da, həbsxanada Zakir sağlam həyat tərzi sürüb. Oğru aləminə də qoşulmayıb. Özüm fikirləşirdim ki, eləmişəm, cəzam çəkəcəm. Ya ölüm verəcələr, ya iş verəcələr, gedib çəkəcəm. Heç sifdə inanmırdım ki, mən bu cəzadan qutaram. Cavanın ağıldan da biraz o məsələ də üzr istəyirəm. Daha ağıl onunla gəlir, bu da həbsxana hərənin ağzından biri gəlir. Gərək özü qoruyasan, sözlə sədd qoyasan, bağışda danışıqa qiymət qoyasan. Biləsən ki, nə danışıram, kimlə nə danışıram. Çaşarsan, məhbul alır. Mən indi kimi o boyda cəzanın qabanda nə bir siqaret çəkməmişəm mübarizmə. Təsəvvür elə, kimə deyirsən inanmır. Nə qumar oynamamışam. O şeylərin hamısından yazılmışam. Ancaq idmanla məşğul olmuşam.
Mənə çox şey təklif söhbəsən, çox şey təklif olunub. 15 il cəzam var, gəlsən bu yolla get. O Pavarovskom ideyaya. Mən Pavarovskom ideyamı da mujik kimi özümü qormuşam, mujik kimi hərəkət eləmişəm. Ta o ideyanın dalında getməmişəm. Mən demişəm ki, mən azadlığa qayıdacaq. Mənim düşmənim var, ailəm var, mən ailəmə qayıtmalıyam. Qarşıma məqsəd qoymuşam və 12 dənə daim idmanla məşğul olub sağlamlığımı qormuşam. Mən bir dənə tabletka qəbul eləməmişəm o qədər müddətdə, bir dərman qəbul eləməmişəm, inanın. Sağlamlığımı qormuşam və heç kim mən çıxanda da, heç kim deyə bilməz ki, bu 15 il yatıb çıxıb. Elə çıxmışam. Sonra qəzada da bu şəkərə də tutuldum, ondan sonra mənə heç kim o yaşı da vermir. Sağlamlığımı qorudum. İndi həyəcan nə oldu, təzyiqin zadını olur da o həyatda. Azərbaycanda 1993-cü ildən icrasına moratorium qoyulmuş ölüm hökmü 1998-ci il fevralın 10-unda mərhum prezident Heydər Əliyevin qərarına əsasən ləğv edildi. Həmin gün qaranlıq ölüm kameralarına ilk dəfə işıq düşdü. Ölüm hökmü çətin hökmdür. 13 il ləğv elədi. Allah yenə də gəni qəyir rəhmət eləsin. Onun böyük səyi var. Onun səyi nəticəsində bu ləğv olundu. Və bundan böyük nə ola bilər? Xalqına böyük səadət bəxş elədi. Cinayət eləmirsən, cəza çəkməlisən, da? Kimsə gedirsən, yürü cəza çəkməli deyil ki. Nasıl bu insanı, yenə deyirəm, insanın o mənəviyyətini qorumaq üçün bəzi şeyləri ləğv elədi ki, insan kimi yaşasın. Məsələn, adicə götür ömürlük həbs cəzası. Bir də görürsən, bir şey çıxdı, ömürlük həbs cəzasından azad edirlər. Az olub ömürlük həbs cəzasından çıxanlar, çox adamlar çıxıb ömürlük həbs cəzasından. Bu azdır bə. Bu xalqa xidmət deyil. Moskva ona baxmırdı ki, Moskva bağışla. Getdi, qoyur, pesatı vurdu, qutardı Allah şey olan dirəsi. Getdi. Əgər dalıca gedən varsa ora, açığı da. Dalıca gedən varsa sənin bir çıxış yolun var. Dalıca gedən yoxsa, gələ. Pesatı vurdu, bununla da getdi. Apardılar, Allah işi olan dirəsi. Qutardı da, həyatını söndü. Ölüm hökmünün ləğvi, mən elə Hasan, ona eşidənlə, bu gündə Hasan belə xatırlayıramsa, deyirəm, Allah o kişiyə qəni-qəni rəhmət eləsin. Hər bir məhkum üçün yuxu ikinci həyatdır. Bəzən real həyatla yuxu bir-birinə o qədər qarışır ki, hansının həqiqi, hansının yuxu olduğunu ayırd eləmək çətin olur. Bəzən də gerçəkdə baş verən hadisə olduğu kimi yuxuda da cəryan eləyir. Elə bu keçmiş məhkumun gördüyü yuxu kimi. Mən axır son yuxumu danışım sənə ki, mən yatmışdım. İkimiz də yatmışdıq. Mən bir də gördüm ki, mənim bir nəfər ayıldır. Yuxuda görürəm, elə bir aşkardır. Məni belə sil, Zakir, sənin nənəm. Gözümü açdım, baxdım, gördüm bir nəfər ah, baxdı, yanıb başımın üstündə. Gözümü yumdum, təzədən mənə sil, sənin nənəm, dur. Gözümü açdım, boşum qayıtdı ki, yoldaşımın adını dedi ki, dedik, səhər məsciddə gəlsin, səhər məsciddə görüşərik. Təsəvvür edirsən, səhər məsciddə gəlsən, məsciddə görüşərik. Ağlaya-ağlaya durdum ayaq. Daha gözüm açdım, gördüm, heç kim yox deyir. Özüm mən, qara basır mən, nə ilə həllimişdir, cavan idim də belə çox şeylərə. Durdum bu Teymur müəllimə, söhbət elədim ki, dedi, abla, niyə ağlayırsan, belə-belə, dedim, bəs kəşf etdi, özüm də bilməm, belə bir şey, yoldaşım mənə dedi ki, bəs belə-belə, səhər məscid yəqin qəbristanlıqdır, deməli, səhər mənə aparacaqlar. Bu, olduğu kimi deyirəm, Allahım dostu. Dedi, abla, sən atmit olacaq səni güllələ. Səni güllələməyəcəklər, sən arxayın ol. Sən çıxacaqsan, səhər gəlin mənə çıxartdılar. Bax, yeganə mənim, real yuxum oldu. Belə hər yadıma düşəndə mən kövrəlirəm. O anı mən yadımdan çıxarda bilmirəm. Zakir İbrahimov indi Qobustanın Cəmcəmilli kəndində öz azad həyatını yaşayır. Əlbəttə sevindim. Bax,
Fikirləşirsən ki, qarşımda yaşamaq var. Mən azadlığa doğru gedə bilərəm. Ondan böyük, əlbəttə, ölüm cəzası hara, 15 ilə cəzası hara. Sevindim yox, sən tutmağa qanadım yox idi. Əgər qanadım olsaydı, usardım. Ondan böyük səadət ola bilər. Ölümü əvəz edirlər cəzı ilə. Cəza da getdim, yatdım, tutdum. Bugün bağışla üzr istəyirəm. Hər şeyə nail olmuşam. Mən Allahımdan da razıyam çox. Ömrünün bir hissəsini həbsxanada keçirən bu keçmiş məhkumun azadlıqda olanlara verəcəyi məsləhət, deyəcəyi söz də bizim üçün maraqlı idi. Mənim bütün cavanlara, bütün qohumlara, bütün tanışlara və bütün ərkim çatan hər kəsə, heç ərkim çatmayan bir məclisdə söhbət gedir, deyirəm ki, uzaq olun bu işlərdən. Bunun axırı yoxdur. Axırı heçdir bunun. Gəlin. Düz yolla getmək lazımdır. Düz nazir üzülmür. Mənim cavanlara tövsiyəm bu olub və nə qədər ömrüm var bunu tövsiyə eləyəcəm, nə qədər ömrüm var bunu təbliğ eləməliyəm. Allah ölkəmizə rəhm eləsin. Allah heç kimin yolunu ora salmasın. Allah bugünkü, yenə deyirəm, bugünkü günümüzə də şükür eləyirik. Şükür bugünkü günümüzə. Bu da ölüm hökmü almış. Keçmiş məhkum Zakir İbrahimovun həbsxana hekayəsi. O bir səhvin ucbatından ən ağır cəza, ölüm hökmü alıb. Sonradan əfv olunaraq 15 illik cəzaya məhkum edilib. Bir səhv və uzun illərin həbsxana həyatı. Dediyinə görə, ölüm hökmü altında yaşadığı əzabları ömür boyu unuda bilməyəcək. Hicranın, qüssənin, qəmin, kədərin. Bir sınaq meydanı olub ürəyim. Kimsəsiz kövrəlmiş yetim körpənin doluxmuş gözü tək dolub ürəyim. Neştərlərini boyuma qoyma qoyulub. Qıyma qıyma qətrə qətrə soyulub. Kök saltında dar qəfəsə qoyulub. Çırpına çırpına qalıb ürəyim. Bəzən qəlpə dərin, bəzən üz dəyib. Zəhərli gülləcən betər söz dəyib. Şəkkim var deyirəm bəlkə gözləyib. Ki belə vədəsiz solu bürəyim. Görüşə gələndə ağır olsa da, toralan gözümə göz gətir mənə. Bənövşənin ətrin, lalənin rəngi, nərgizin şeyhini süz gətir mənə. Qayadan vüqarı, sudan qüvvəti, bülbüldən naləni, güldən əsrəti, itirdiyim ixtiyarı şöhrəti mundur tək. Saf üstə düz gətir mənə. Köhlənin olmasa quyruğu yalı. Salmaz yaraşığa qızıldan nalı. Nəyimə gərəkdir dünyanın malı. Düz ilqar elçisi söz gətir mənə. Bu faciəli talidən aydın oldu ki, bəzən elədiyin bir səhifə bütöv bir ömrü qurban verməli olursan. İstəsən də, istəməsən də. Rezonans göstərdi. Allah göstərməsin.